Uşaq evdə bir otaqdan o birinə valideynsiz getmirsə və bu qorxu hissi daim edirsə, psixiatra müraciət etmək vacibdir. Bu fikirləri Səhiyyə Televiziyası ilə Araz FM-in ortaq layihəsi olan Sizin Doktor verilişində qonaq olarkən psixiatr Aytən Namazova deyib. Valideynlər məni yəqin ki, buradan izləyir. Uşaqlar evdə olarkən bir otaqdan digər otağa keçə bilmirlər. Valideynlərin dalından gedirlər və yaxud da ki, vanna otağına belə gedəndə orada qorxurlar, tək yuyunmaqdan çəkinirlər, suyun şırıltısı, orada vanna otağında tək qalmaq filan və yaxud da evdə belə deyək, bəlli yaşı var, artıq evdə tək qala bilmir və bunlar da qorxular hansı spesifikdir. Yəni spesifik fobiyalardır bunlar. Məsələn, kimsə pişikdən qorxur. Bu spesifik fobiyadır. Müəyyən bir yaşdan sonra, bəlli bir yaşdan sonra o dediyim ki, heyvanlara qarşı olan qorxu və yaxud da ki, bayaq sadaladığımız spesifik hallar, bunlar da müalicə olunan bir şeylərdir. Evdə dayanmadan təmizliyi etmək də psixi sağlamlığın yerində olmadığından xəbər verə bilər deyə doktor bildirib. Təmizlik obsesiyaları. Dəfələrlə əllərini yuyur, əllərini hətta pasiyentin var ki, bir gün ərzində 3 sabun istifadə etmiş ola bilir və bu əlini yuyarkən hansısa bir, belə deyək ki, vanna otağında harasa bir damcı belə dəyəndə belə divarı yumağa başlayır, kifayətlənə bilmir, hamama girir saatlarla yuyumağa başlayır, özünün təmiz olmadığını düşünür. Pasiyentin var idi ki, evdə öz xalçasını döşəmədən götürür və həftə ərzində 3 dəfə, 4 dəfə xalça yuma mərkəzlərinə verir. O, onun kirli olduğunu düşünür. Doktor həmçinin bu cür qorxuların və təşvişlərin səbəb olduğu xəstəlik haqqında məlumat verib. Obsesiv kompulsiv pozuntu şəxsin beyninin öz məhsulunun, təfəkkürünün öz məhsulunun beyninə gəlməsi, onun iradəsindən aslı olmadan və beynində cərəyan etməsi, təkrarlanması, bu təkrarlanmalar fonunda onda bir qorxu, həyəcan, təşviş yaranması və nəticə itibarilə bu həyəcanı, qorxunu, narahatçılığı aradan qaldırmaq üçün etdiyi davranışlara isə kompulsiyalar deyirlər. Aytən Namazova bu cür xəstəliklərin vaxtında doğru diaqnoz qoyulması nəticəsində cəmi bir neçə aya tamamilə aradan qalxdığını vurğulayıb.